qarşı Daikin Kazımovanın ölkədən çıxışına qadağa qoyulub. Bu barədə Nuvənli Natıvan Həbbinin vəkili deyib. Vəkil bildirib ki, bir müddət əvvəl Bakı Apellyasiya Məhkəməsində xalq qarşı Daikin Kazımovanın apellyasiya şikayətinə baxılıb. Məhkəmənin qərarı ilə Kazımovanın şikayəti təmin edilməyib. Xalq qarşısı yalnız məhkəmə qətnaməsini icra etdikdən sonra qadağa götürülə bilər. Aygün Kazımova isə məsələ ilə bağlı danışmaq istəmədiyini deyir. Natıvan Həbibi Aygün Kazımovanı onun şərəf və ləyaqətini təhqir olunması iddiası ilə məhkəməyə müraciət etmişdi. Məhkəmənin qərarına görə isə xalq qarşısı Müğənniyə erməni milliyyətinə mənsub barədə yayılan yaydığı məlumatları işlətdiyi təhqiramiz ifadələri təksib edib ondan üzr istəməlidir.